Fransa Prezidenti Emmanuel Macron Ermənistanın başnaziri Nikol Paşinyanın şəxsiyyəti və davranışından şübhələndiyini bildirib. O, bunu noyabrın 9-da kapitulyasiya barədə məlum sənəd imzalandıqdan bir neçə gün sonra Erməni icmasının nümayəndələri ilə görüşərkən deyib. Macron müharibə zamanı dəfələrlə Paşinyanla əlaqə saxladığını, öz dəstəyini təklif etdiyini, hətta SMS yazdığını, lakin Ermənistan başnazirinin heç vaxt öz təşəbbüsü ilə ona zəng vurmadığını və heç nə xahiş etmədiyini bildirib. Buradan belə bir nəticə çıxartmaq olar ki, yəni Paşinyanın hakimiyyətə gəlməsində istər Soros fondunun, istər Fransanın, istər digər qərb dövlətlərinin marağı olubsa, bir mənalı şəkildə Fransanın marağı hər bir dövlətdən daha çox olub. Bəs nə üçün onda Paşinyan bununla razılaşmır, razılaşma əldə etməmiş, hətta bu müqaviləyə imza atmışdır. Yəni, Emmanuel Macron orada qeyd edir ki, axı bu ATƏT-in Minsk qrupunun həmsədridir, niyə məsələn Rusiya ilə Türkiyə nüfus sahibi kimi regionda bu münaqişənin dayandırılmasına köməklik göstərirlər, lakin Fransanı ümumiyyətlə necə deyərlər, saya da sayılmadı. Bu məsələlərdə bir mənalı şəkildə o öz incikliyini məhz diaspora təşkilatlarına çatdırıb. Arzu Nağıyev deyir ki, həm Emmanuel Macronun şəxsən özünün, həm də Fransanın işğal olunmuş ərazilərdə siyasi, iqtisadi və hərbi maraqları olub. Ona görə də Macron hökuməti bu ərazilərin əldən çıxması ilə barışa bilmir. Siyasi maraq ondan ibarətdir ki, məhz ATƏT-in Minsk qrupunun həmsədri ola-ola bir mənalı şəkildə Azərbaycana təzyiq mexanizmindən istifadə etməyə çalışıb. Və hətta dəfələrlə keçirilən monitorinqlərdə, görüşlərdə necə ola bilər ki, elə bir ciddi istehkamlar tikilir, digər qurğular qurulur, eyni zamanda vasitələr əldə olunur. Bunu Fransa bir mənalı şəkildə həmişə gizlətmişdir və hər bir məsələnin diqqət mərkəzində olduğunu və sadəcə olaraq deklarativ bəyanatlar verməklə yadda qaldığını göstərdi. İqtisadi maraqlar, Vejnəli və Kəlbəcərdə olan qızıl yataqlarından əldə olunmuş qızıllar Frank Müller şirkətinin Sahat şirkətinə gedirdi, digər istiqamətdə xərclənirdi. Artıq indi məlum olur ki, bir sıra şirkətlər məhz həm Fransanın, həm digər qərb dövlətlərinin insarı və sərmayəsi vasitəsilə fəaliyyət göstərib. 44 günlük müharibə ərəfəsində olduğu kimi müharibədən sonra da Fransanın, o cümlədən Macronun mövqeyində heç bir dəyişiklik olmadı. Kiçik bacıları Ermənistana həm siyasi, həm iqtisadi, həm də humanitar dəstəklərini davam etdirdi. Baxmayaraq ki, ATƏT-in Minsk qrupunun həmsədri kimi Fransa bir tərəf mövqe sərgiləməli idi. Ermənistanın daimi dəstəkçisi rolunda olan Macron hətta Birləşmiş Millətlər Təşkilatı vasitəsilə bir sıra beynəlxalq təşkilatlar vasitəsilə Azərbaycana təzyiq göstərməyə çalışırdı. Hətta elə bir vəziyyətdə, ağır bir vəziyyətdə Fransa parlamentinin nümayəndələrinin gəlib separatçı qurumun rəhbərləri ilə görüşməsi bir daha onların hansı bir mövqe tutduğundan xəbər verirdi. Bildiyiniz kimi, hətta parlamentin aşağı və yuxarı palatalarına çıxarılmış məsələlər də separatçı qurumun yenidən tanınması və işğal olunmuş əraziləri yenidən separatçı quruma verilməsinə qədər belə absurd bəyanatlarla o yadda qaldı. Ona görə də düşünürəm ki, ATƏT-in Minsk qrupunun həmsədirliyində Fransanın təmsil olunması məsələsinə bir də baxılmalıdır. Görünür, Emmanuel Macron ATƏT-in Minsk qrupunun həmsədri mandatını yalnız Ermənistanın maraqlarını müdafiə etmək kontekstində anlayıb və buna uyğun hərəkət edib. Macronun açıqlamaları və fəaliyyəti bir daha göstərir ki, Fransa balanslı, ədalətli, həmsədr mandatının tələblərinə uyğun davranmayıb və bundan sonra da qeyri-adekvat mövqe nümayiş etdirməkdə davam edəcək.